Azerbaycan değil, bence dünyada nam salmış. O mütevazi davranan bir profesör, bir doktor. Teşekkür ediyorum sizlere. Türkiyəli müğənni Doğuş Azərbaycanda əməliyyat olunub. Bu haqda sənətçi özü məlumat yayıb. O bildirib ki, 3 əməliyyat keçirib. Doğuşun böyrəyində problem olduğu qeyd edilib. Belə ki, həkim böyrək üstündəki 10 santimetrlik kistin kəsiləcəyini əlavə edib. Qeyd edək ki, Doğuş aparıcı Xoşqədəm Hidayət qızı ilə ailəlidir. Onun bu nikahdan əkiz övladları var. Efirə az çıxıram, özümü harda görürəmsə ora gedirəm. Bu sözləri xalq artisti Səkinə İsmailova Zaurla Günaydın proqramında deyib. Xanəndə aparıcılardan gileylənib. O bildirib ki, sənətkarları yeni oxumağa başlayanlardan fərqləndirmirlər. Səkinə İsmailova efirə az çıxmasının səbəbini açıqlayıb. Sənətkarların çoxu isə tez-tez efirdə olur. Aparıcı sənətkarın yanında 2-3 il, 1 ayda çıxan ifaçıya da sənətkar, ona da sənətkar deyir. Bu dəhşətdir, ayıbdır, evdə otururam, baxıram, mənə pis təsir edir. İllərini bu insanlar sənətə sərf ediblər. Biz sənətkar deməliyik, o birinə isə öyrənirsən, bəlkə gələcəyin yaxşı olacaq. Bir-iki mahnı oxuyub o kanala gedir, bu kanala gedir. Bunları görəndə adam dala çəkilmək istəyir. İllərlə qazandığın hörməti belə edə bilməzsən, bunları qəbul edə bilmirəm. Ona görə də uzağam. O aparıcılar isə üzərlərində işləməlidir. Bir də görürsən sual verir, özü danışır. Bir də dinləmək mədəniyyətin olsun. Bir dayan, nəfəs al, gör nə deyir, cavab verə bilməyəndə danış, istiqamətləndir.